Ermənistan Zəngəzurda Azərbaycanla Naxçıvan arasındakı yola üçüncü şəxslərin nəzarətini istisna edir. Bu sözləri Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan deyib. O qeyd edib ki, dəhlizin yaradılması və ona nəzarətin üçüncü tərəfə verilməsini nəzərdə tutan heç bir müzakirə baş tutmayıb. Mirzoyan hazırda vətəndaşların təhlükəsizliyi ilə bağlı məsələlərin həlli üçün hər iki ölkə tərəfindən tanınan özəl şirkətlərin cəlb edilməsi variantının nəzərdən keçirildiyini açıqlayıb. O vurğulayıb ki, bu şirkət yük və ya sərnişin vaqonlarını müşayiət edəcək. Nəqliyyat kommunikasiyalarının açılması halında bütün dəmir yol xətləri boyunca üçüncü şəxslərə məxsus dövlət və ya özəl şirkətin mövcudluğu bizim üçün qəbul edilməzdir, deyə nazir bildirib.